Allah var idi, onunla birgə heç nə yox idi. Ha, belədir, belədir bizim əqidəmiz. Hər şeyi Allah yaradıbsa, deməli Allah var idi, kan, və ləm yəkun ma'hu şey. Onunla bərabər heç nə yox idi. İndi sual budur, əzizlərim, diqqətlə qulaq asay. Allah ki, hələ heç nəyi yaratmamışdan qabaq, o yaratdıqların bilirdi yoxsa bilmirdi? Bilirdi. Allah bilirdi, mən yer yaradacam, göy yaradacam, mələk yaradacam, cin yaradacam, insan yaradacam, Quran göndərəcəm, bəndələrimi yaradacam, filankəs, ha, bütün təfsilatı ilə Allahın yanında, elmində var idi. Var idi, yoxsa yox idi? Var idi. Yaxşı. Həmən bu Allah ki, bilir, Allahın ki, elmi var, yaratmamışdan qaba, bu elmə deyərlər zati elm. Çətindir bəyən bu, yadınızdə qalmaz. Zati elm deyirlər buna, yəni mənası da aydındır. Yəni Allahın zatında olan elm. Hələ qırağa çıxmayıb, hələ yaranmayıb, hələ xəlq olunmayıb. Amma Allah bilir. Buna deyirlər ki, və huvə yə'ləmul əşya qəbləl icad. Yəni icad eləməmişdən qabaq, xəlq eləməmişdən qabaq, Allah bütün yaratdıqların bilirdi. Onun elmi Allahda var idi. Bu olur zati elm. Buna deyir zati elm. Sonra Allah mələkləri yaratdı. İndi o yaradılan mələyə də Allahın elmi var yoxsa yox? Hə, o elmə deyirik feil elm. Feil. Bax, feil niyə? Feil çünki insanın feili, yəni işi, yəni hərəkəti. Çünki mələklər Allah xəlq elədi, oldu Allahın işi. Ona görə o xəlqinə, məxluqinə, yaratdığına olan elmi nə adlanır? Feil elm. Bu qədər sadə. Deməli, Allah məni yaratmamışdan qabaq bilirdi hansı elmlə? Zati elmi ilə. İndi isə yaranmışam, yenə bilir məni, hansı elmdən bilir? Feil elmdən bilir.